Çok dövürdün döşünersen Efs Akademiye gezeceksen bas ne oldu kaldın İsmail. Çokluk bağlandın ayolan hepsine oyandın. Bas ne oldu Efs'e sen gitmedin kaldım. Gitmedin kaldım. Ne bezdirir seni? Görmüş sen Efs Akademiye'nin online derslerine koşulmuşam. Efs Akademi'de mesafeler engel değil. Azerbaycan'ın istenilen bölgesinden online derslerinize koşularak yüksek neticeler elde edebilirsiniz. Efs Akademi, gelecek senin. Bu videoya baxan kimi ilhamlandım ki, mütləq hal-hazırda Efs Akademi'de ola bilməsəm belə, evdə belə olsun bir video çəkməliyəm. Çünki mən özüm də EFS-in online tələbəsi olmuşam və həqiqətən də hal-hazırda online şəkildə hazırlaşdığım otaqdayam və bütün səmimiyyətim, bütün hisslərim, bütün arzularım, hər bir şey, bütün keçmişim, hər bir şeyim, yəni bu dəqiqə iliklərimə kimi işləyir və onları sizə ötürmək istəyirəm. Əziz tələbələr, həm də bugün bilik günüdür. Hər birinizi bilik günü münasibəti ilə təbrik edirəm. Bu videonu izləyən, heç bizi tanımayan bakalavrlar ola bilər və magistr adını bizlə birlikdə qazanmış, bugün artıq magistr adını qazanıb magistr kimi dərsə gedən tələbələrimiz ola bilər. Əslində biliyin günü olmur, amma mən arzu edirəm ki, bugünkü başlanğıc sizin həyatınızda elə möhtəşəm gəlsin ki, elə möhtəşəm izlər buraxsın ki, hər zaman geriyə baxanda deyəsiniz ki, nə yaxşı ki mən bunu elədim, nə yaxşı ki bu yola başladım, nə yaxşı ki bu şeyi bacardım. Mən hər zaman gəncliyimizlə fəxr edən bir gənc olmuşam. Çox da ki, insanlar deyir ki, indiki gənclik bir o qədər də yaxşı deyil, özgüvənli deyil, daha çox laqeyddilər və s. Mən bundan heç birindən razı deyiləm. Gəncliyimiz çox gözəl gənclikdir həqiqətən və gənclərimiz öz üzərində çalışan, həyatı daha yaxşı dərk edən, həyatı çox gözəl formada analiz edə bilən, öz yolunu tapmağa meyil göstərən, şəxsi inkişafına, öz motivasiyasına böyük önəm verən və ətrafına fayda verməyi bacara bilən bir gənclikdir. Çünki mən özümü biləndən gənclərlə işləyirəm. Öz yaşıdlarım, özümdən böyüklər də olub həmişə, amma gənclərin içində olmuşam məktəb vaxtından. Yeni yetməni demirəm, həqiqətən gənclərin içində olmuşam. Hal-hazırda da gənclərlə işləyirik və o qədər cıvıl-cıvıldılar, o qədər həyata qarşı müsbət auralı, müsbət enerjili gənclərdir ki, mən baxanda yalnız və yalnız fəxr eləyə bilərəm. Hətta mən bu il magistr disertasiyamda da Z nəslini araşdırdım. Z nəsli əsasən 1996-97 və bu tərəf hesab olunur. Əziz tələbələr, mən hazırda, yenə dediyim kimi, ola bilsin ki, məndə hal-hazırda çox yaxşı işıqlandırma yoxdur, professional çəkiliş yoxdur. Elə alındı ki, mən bu günləri öz evimdə keçirtməli oldum. Əvvəl biraz məyus olurdum ki, evdə qalmalıyam. Bir neçə gün biraz səhhətimlə bağlı, amma narahat olmam, hər şey yaxşıdır. Amma düşündüm, bunu da bir fürsətə keçirtmək, daha doğrusu fürsətə çevirmək lazımdır. Mən gəldim şkafları qarışdıranda burada magistr hazırlaşdığım dəftərlərimi falan tapdım. 3 dənə belə böyük bir dəftərim var. O uçan da hər zaman tələbələrimizə məsləhət gördüyüm rəngli kağızlar məsələsidir ki, rəngli-rəngli kağızlara yapışdırıb, daha doğrusu yazıb, nəyi ki yaxşı yadınızda saxlaya bilmirsinizsə yazın və yapışdırın. Bunlar məndə çox fərqli hisslər yaşadır. Bugün siz də ola bilsin ki, artıq magistr bitirmişsiniz. Yaxud da hələ hansısa bir məqsəd qoymuşsunuz onun üzərində irəliyirsiniz, bir çalışmanız var, onun üzərində çalışırsınız və s. Bu yolda sizə dəstək ola biləcək bir çox şey var. Onlardan biri də YouTube-dur. Həqiqətən YouTube-dur. Çünki mən dərs materiallarımı, dərs notlarımı araşdıranda baxdım, gördüm ki, onların içində dərslərdən əlavə ara sıra yazdığım çox maraqlı şəxsi inkişaf videolarından götürdüyüm alıntılar var. Bir çox YouTube-da tanınmış elm adamları, araşdırmaçılar, şəxsi inkişaf yönümlü insanlar var ki, onların videolarından alıntılar yazmışam bura və gücümü itirdiyimdə onlardan güc almışam. Həqiqətən də bunlar mənim üçün əvəz olunmaz bir şeylər olub. Məqsədlərimi yazmışam, hətta 2 il sonra özümü harada görəcəm. 2 il sonra YouTube üçün video çəkdiyimi yazmışam yəni.
Bu mənim üçün bir xəyal idi, YouTube'a video çəkmək. Və 2020-də yazmışam bunu, hazırda 2023-dür. Mən ilk dəfə YouTube'a video elə 2021-də Fəzail müəllimdən bir yerdə çəkmişdim. Bunlar heç biri yəni elə belə boşuna deyil. Yazmışam və yadımdan çıxıb. Amma həqiqətən də reallaşır. Çünki əmin olaraq yazmışam. Və bir şey istəyəndə ondan əmin olun. Ona inanmayın. Əmin olun. Necə ki, mən əminəm ki, mənim adım xəyalədir. Mən demirəm ki, mən inanıram ki, mənim adım xəyalədir. Mən əminəm. Siz də xəyallarınızdan, istəklərinizdən, diləklərinizdən əmin olun mütləq şəkildə. Və sizi inkişaf etdirəcək dostlarınızdan, çevrənizdən, YouTube kanallarından, kitablardan heç bir halda əl çəkməyin. Dərslərdən, işdən yorulanda onlara sığının. İnan ki, həqiqətən də sizə çox böyük köməyə dəymiş olacaq. Hətta böyük bir uğursuzluq yaşamışdım. Onun ardınca bura yazdığım bir söz var. Yazmışam, uğursuzluq uğura gedən bir addımdır. Həqiqətən bugün sevinirəm ki, yaxşı ki, o uğursuzluğu yaşamışam. Bundan sonra yaşayacağım bütün uğursuzluqlara da hazıram. Və bilirəm ki, onlar məni daha gözəl uğurlara aparacaqlar. Təkcə mən yox, mənim timsalımda bütün insanlar, bütün gənclər, bütün hər kəs üçün bu belədir. Belə, əziz tələbələr, əziz şagirdlər, əziz təhsil işçiləri, bilik gününüz mübarək. Yeni tələbəliyə başlamış şəxslərə deyə bilərəm ki, qrup yoldaşlarınızla, müəllimlərinizlə maksimum mehriban olun, onlara hörmət bəsləyin. Deyir, hamını sevməyə məcbur deyilsə, amma həm hamıya hörmət etməyə məcbursan. Ona görə də mütləq şəkildə sakit qalmağa çalışın hər bir sferada. Bəzən çox emosional olacaqsınız, bəzən gözləntiləriniz çox olacaq, bəzən buna görə xəyal qırıqlıqları yaşayacaqsınız, bəzən harda mənfi şey var, gəlir məni tapır və s. kimi mənfi fikirlərə qapılacaqsınız. Bunlar normaldır. Qapılın, heç nə olmaz. Amma inanın ki, bunun üstəsindən gəlməyi də elə siz bacaracaqsınız. İstəsəz təbii ki, məncə istəyəcəksiniz. Mən əminəm buna. Gəncliyimizə, gəncliyimizi yetişdirən müəllimlərə, ümumiyyətlə xalqıma həqiqətən də güvənirəm. Yaxşı ki, varsınız. Neçə gözəl bilik günlərinə, neçə gözəl faydalı biliklərə. Sizinlə mən idim, xəyal edilək. Bir növbəti videolarda görüşənədək, hələlik.